spoke of God, that's for sure. Get it all about that. Oh, give me a shot, Mr. Adam, do you? Her gün görsən gözümə qapılıb danışıram elə, sizlərə də öz daxili dünyamda elə bir şey canlandırır, hər birimizi orada dinləndirirəm, orada dinləyirəm. Duyuram, hiss edirəm, bu məndə çox yüksək alır, çox yüksək. Yadıma bir şey düşür. Birinci il idi, elə heç demək olar ki, dekabrın 31 idi. Saat 2 idi gəldim şəhidlər yabana, artıq hamı çıxı gelmişdi. Bəş canım küləyəsindir. Yəni oturmuşdum orada, bir canım olan gəldi. Hadısa bir 30 yaş olardı. O çənəkləri küləylər artır qoyana, artır qoyana, onları düzəldir. Gəldi soruşdu, iki kəndə gidim oğlumdur. Oğlumdur. Bizim Əslan kimi var, dedi bir dostum var burada, mən Əslan Zəlginan rayonundanam, oranın qaçqınıyam, köçkünəndim. Evdə hamı süpür açmışdı, oturmuşdular. Mən vicdanımla götürmədi, durdum, gəldim ki, onlar bizim torpaqlarda gəlir. Sonra yadımdadır ki, həmən qış möhkəm qar yağdı. Onda da çox pis oldum mən. O qar, gəldim gördüm o qəbirlərin nasıl qalıb qarın altında. Soru, şaxta, küləy, çox oldum. Valla onlar indi şəhidlərə, mən gəlir əvvəlcə birinci salamı ilə şəhidlərə verir. Allah onların ruhuna şad eləsin. Allah şad olsun. Allah qəhrəmandırlar, şərəfli yol keçirlər. Əzab, əziyyət, zillət nə qədər çox olubsa, qeyrət və namusdur dünyada yerində. Altlar da təmiz və parçdır. Günahkar da bizi, yalan da bizi. Elə baxıram ki, onlar əbədi yaşayırlar, yaşayacaqlar. Buna qəti şübhəm yoxdur. Amma ölən də bizi, salan da bizi, evi tağlan, yurdu viran olan da bizi. Hamısı bizdən, bizim simamızda, çöpümüzdə hər şey qalsın. Elə baxsaz, payız da bizi, uşaqda da bizi, qan da bizi, yağış da bizi, çoğun da, dalgalanan o dənizdə hamısı bizi, bizim içimiz. Biz yurdu yuvası dağılan bir insanlar, ağır keçirdik, ağır zamanların, ağır durumların insanlarıyıq. Allah bəzən seçdiyi bəndələri ağır imtihanlarla sınıyar. Sınıyar, seçilmişləri bəlkə, deyərdim ki, çox çətin oldu. Üsyandan başqa hər şeyə Allah icazə verir. Anlamağa da, körlənməyə də, qəmlənməyə də, amma ansı və günahkar olmağa icazə vermir. Allah o uşaqların ruhunu şad eləsin. Xatirəmdə heç kimə demədiyim bir söz var. Bizim uşaqları vaxt gətirən maşın, qara maşın, elə əksər elə maşınlar gətirir. O bizim küçəmizə dönəndə, mən orada bir neçə cümlə söz demişdim. Qapıdan gördüm də, məhəllənin başında barilətimiz oldu, oradan dönür. Axı niyə? Axı niyə? Mən bağışlayın, nəhərdən körlədəm, sizdə çox belə yorulmaq istəyirəm, ağır acılı günlər yaşadık, hər il dönümü də, hər gün də, Rəmzəyə bacan, Allah razı olsun, odur, sonra, onun sonra burada eləşirlərdir, atarım qeyd eləməyəcəm, bizim analarımız var burada. Onlar ən çox ağlayan analar, ən çox sızırlayan analar, ən çox. Mən görmüşəm, evinin mamasında görmüşəm, Məhmədənində, Rüfətində, Saatində, bir-bir sayılamışsın. Allah sizi səbir versin, Allah sizi doğursun. İradə vaziyyəri mənlə inciməsin, onlardır. Maisənin özüdür, hamı görürəm. Çox fəriyyat elədiniz, çox eləyirsiniz də elə, elə öləm günü bizə cəndə belə. Amma Azərbaycan bizim yurdumuzdur, imanımızdır. Bizim babamız, bizim doğma divarlarımızdır, biz bu böyük evin içində bir ailə kimi yaşayırıq. Bizim
vəhdətimiz oldu ki, biz bu qələbəni qazana bildik. Biz irəli atılıb gedə bildik, illərlə həsrətin doldurduğumuz, səbirsizlə gözlədiyimiz bu görə çatdıq. Amma çatdıq, nə oldu məsəl üçün? Onların da arzusu ürəyində qaldı, bizim də arzumuz ürəyimizdə qaldı. Çatmadı da, o qismət olmadı. O günü görə bilmədik. Ağrılar çoxdur, acılar da çoxdur. Baxın, mən kimi adamın yağışlı islanmış, suya yıxılmış bir adamın qəmdən başqa nə dancılıyam mənlən? Qüsrdən başqa nə olar mənim qəlbəmdən? Görürəm, burdan Səmidin anası Əsmər bacımızdır. Acılanmışdır saadətin bir addım olduğunu deyil, toyuna da Allah sizləri olsun deyirəm. Siz böyük şəxsiyyətlərsiniz, Allah'a anlıyız. Onlar əlçatmaz dünyadadırlar. Onlar elə bir zirvədədirlər ki, biz harada, onlar harada. Mənə bir şey də yazıram ki, mən bu dünyadasın, başqa dünyada. Göründü biz haradasın, harada. Həqiqətən də belədir. Mən oğlum da, sən də, o bizim də hamısı cavandı. Cavan da qaldılar. Qocalan da biz olduq. Biz bizim belə təsiri surətdə qocaldıq, dəyişildik. İstirahlar bizi bu günə qoydu. O qədər şən idi, o qədər zarafatçılı idi, o qədər qonaqpərvər idi. Bəzən incidirlər, küsürlər, mən belə demişəm bana ki, yolu xoruq, göyə baş gözür, əlbəttə baş gözür olmuş. Kâr olmuş, kör olmuş. Əl ayaqlar tutulub, baş xəstə, ürək xəstə, ayaq xəstə. Bax, belə yaşayıram. Amma gənc nəsilə baxıram burada, heç vaxt deyib, bax, bu məktəb şahına bəyləşir. O kasıbçılığı özünüzə qeyb eləmək, badinlərinizi incitməyin. O kasıbların içərisindən belə qəhrəmanlar çıxır ki, Allah rəhmət eləsin, bu yaxın günlərdə mübarizin atası dünyasını deyişdi. O da qəlbimizdədir, çünki xalqın